Prezident İlham Əliyev oktyabrın 29-da Ağdaş rayonunun Orta Ləçi kəndində yeni ümumtəhsil məktəbi binasının tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Ağdaş rayonunun Orta Ləçi kəndində 480 şagird yerlik yeni ümumtəhsil məktəbi binasının tikintisi üçün Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsindən nəzərdə tutulmuş Azərbaycan Respublikasının Prezidentinin ehtiyat fondundan Azərbaycan Respublikasının Təhsil Nazirliyinə ilkin olaraq 1 milyon manat ayrılıb. Bugündən 38 nömrəli müntəzəm marşrut üzrə istismarda olan avtobusların bir qismi yeniləniləcək. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə xətt üzrə sərnişin daşıma fəaliyyəti göstərən General Auto Kompaniya firması tərəfindən 10 ədəd yeni Isuzu Citybus markalı avtobus gətirilib. Avro 5 standartlarına cavab verən bu avtobuslar sərnişinlərə göstərilən xidmətin keyfiyyətinin artırılmasına imkan verir. Yeni avtobuslardan fiziki imkanları məhdud şəxslər, eləcə də uşaq arabası ilə olan sərnişinlər rahat istifadə edə biləcəklər. Bunun üçün avtobuslarda xüsusi mexanizm quraşdırılıb. Oktyabrın 23-nə keçən gecə Azərbaycan Dövlət Aqrar Universitetinin Baytarlıq Təbabəti və Zoomühəndislik Fakültəsinin süni mayalanma tədris mərkəzində oğurluq hadisəsinin baş verməsi ilə bağlı Gəncə polisinə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regionala qrupundan verilən məlumata görə mərkəzdən 15 ədəd dizüstü kompüter və 1 ədəd Wi-Fi cihazı oğurlanıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən həmin universitetin tələbələri saxlanılaraq maddi sübutları ilə birgə istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Bakıda məhbusların qaçmasına yardım etdiyinə görə həbs edilən müğənni Fədayə Laçın azadlığa buraxılıb. Cəza müddəti başa çatan müğənni Bakı İstintaq Təcridxanasından səhər saatlarında buraxılıb. Azadlığa çıxdığıma görə çox sevincliyəm. Azadlıq gözəl bir hisdir. Bunu bugün azadlığa buraxılan müğənni Fədayə Laçın jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, bundan sonra da sənətini davam etdirəcək. Stat: Oxumaqdan ötürü ürəyim gedir. 2 ildir ki, səhnəyə çıxmağımı gözləyirəm. Statın sonu.